Sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. Əsas yeməkdən dərhal sonra şirniyyat yemək ziyandır? Qəbul olmuş adət-ənənələrə görə əsas qidanın qəbulundan sonra mütləq bir desert qəbul edirik. Bunlar ixtiyarı bir parça tort, müəyyən bir pirojna və digər kimi şirniyyat ola bilər. Çalışıb əsas qidanın qəbulu ilə şirniyyat qəbulu arasına minimal şəkildə yarım saat fasilə salmaq lazım. Bu, həmin şirniyyatın həzminin asanlaşdırılması üçün, yəni həm mərdə tərəfindən, həm də sorulub qana keçməsi baxımından sizin üçün çox yüngül şəkildə keçəcək. Neçə belə illəri çıxasınız?